Sosial şəbəkələrdə şəhid Səbuhi Əhmədovun qardaşı Sənan Əhmədov qardaşını komando birliyinə götürmək üçün 6000 manat rüşvət istənilməsi barədə iddialar yayılıb. Müdafiə Nazirliyindən bildirilib ki, Ermənistan Silahlı Qüvvələrinin geniş miqyaslı təxribatı nəticəsində baş verən döyüş toqquşmasında şəhid olmuş Azərbaycan ordusunun hərbi qulluqçusu Gizir Əhmədov Səbuhi Fuadoğlunun qardaşı Sənan Əhmədovla sentyabrın 15-də Müdafiə Nazirliyində görüş təşkil edilib. Vətəndaş Sənan Əhmədovla onun narahat edən mövzu ilə bağlı ətraflı söhbət aparılıb. Qeyd edək ki, Müdafiə Nazirinin tapşırığına əsasən hazırda məsələ ilə bağlı araşdırma aparılır. İctimaiyyətə əlavə məlumat veriləcək. Dedilər ki, ben komandoyu kesem versen ha. Kesem versen. Aha, təşkilat maaşlara basıyoruz. O da qayıtlı deyir ki, bəs mən 2 qat bağlıdır, mən ev almalıyam, evlənməliyam. Dedilər onda bəs şirini edersen, həll edəyəm. Şirini istəyiblər, şəhiddə. Nə qədər? 6000. Hə, şəhidimiz Səbuhi bu yaxınlarda bankdan kredit götürdü, 6000 azı. Şirinlik verdi ki, kardeşi deyil, komando kursuna düzelsin. Belə canavar olanlardan rüşvət alıb orduya düzeltirlər ki, kardeşi dedi, çok pis oldu. Ben istedim ki, lazımı qurumlardan bu işi araştırsınlar ki, o kasıb yetim uşaqdan, atasından, asıl uşaqdan kim o pulu alıb komando kursuna düzeltirlər.